Yeni sosial innovasiya konsepsiyası olan ABAD fəaliyyətinin 2 ilini qeyd edir. İndiyədək ailə biznesinə aid dəstək vasitəsilə 294 ailə öz biznesini qurub. Bu isə yeni iş yerlərinin açılması, eyni zamanda yerli istehsalın artması deməkdir. ABAD layihəsi çərçivəsində tezliklə Şəki və İmişlidə yeni mərkəzlər fəaliyyətə başlayacaq ki, nəticədə öz biznesini qurmaq istəyən daha çox insanın arzuları reallaşacaq. Bununla yanaşı Şəkidə və Nardaranda keramika tətbiqi sənət mərkəzlərində açılışı nəzərdə tutulub. Şəhər və rayondan ümumilikdə 249 sənətkar, həmçinin kənd təsərrüfatı məhsulları istehsalçısı. Son 2 il onların həyatında sözün əsl mənasında dönüş olub. İndiyə də hobbi kimi yanaşdıqları işlə peşəkar səviyyədə məşğul olmağa başlayıblar. ABAD-ın sayəsində sadə insanların biznes qurması da asanlaşıb. Hər bir ABAD-çı öz bacarığından istifadə etməklə yüksək gəlir əldə edir. Çox uğurlu bir layihədir. Yəni, ən azı onlar bizim vergidən bizi azad edirlər. Bizim malımızı öz dükanlarında satırlar və son vaxtlar o daha da genişlənir. Yəni bu çox bir rahat bir rahatçılıq verir sənətkar üçün. Yəni sənətkar kifayət edir ki, evində işləsin və qalan işi, misal üçün ABAD o işi görür. İqbal Həsənəlizadə kimi ailə biznesinə asan dəstək layihəsinə qoşulanların hər biri hazırladıqları məhsulların satış problemi olmadığını deyir. Bu, yaradılan ABAD satış mərkəzləri vasitəsilə mümkün olub. Hazırda ölkə üzrə 9 belə satış nöqtəsi fəaliyyət göstərir. Masallı, Balakən və Qubada isə ABAD mərkəzləri açılıb. Yaxın aylarda, bu ilin sonuna dək Şəki və İmişli ABAD mərkəzləri də açılması nəzərdə tutulur. Bundan savayı Şəkidə keramika mərkəzi və Nardaranda keramika tətbiqi sənət mərkəzinin də inşası yekunlaşmaq üzrədir. Artıq təcrübə göstərir ki, regionlarda ABAD mərkəzlərin fəaliyyətə başlaması layihənin effektivliyini artırıb. Belə mərkəzlərdə yeni sənətkarların yetişməsi üçün tədris kursları da təşkil olunur. Onlardan biri Quba Asan Həyat kompleksindəki ABAD məktəbdə fəaliyyətə başlayıb. Burada milli zərgərlik sənətinə yiyələnmək istəyən gənclər üçün zərgərlik üzrə peşəkar təlimləri keçirilir. Zərgərlik sənəti doğrudan da çox maraqlı bir sənətdir, amma çox səbir tələb edən bir sənətlərdən biridir. Mən ABAD-a doğrudan da təşəkkür edirəm ki, bu günə biz üçün şərait yaradıb, hər gün alətlər var burada, öyrənmək üçün necə lazımdır bizə öyrədirlər, mütəxəssis müəllimlər cəlb olunub Bakıdan. Baxmayaraq ki, kurslar yeni fəaliyyətə başlayıb, tələbələrimiz çox gözəl nəticələr əldə ediblər, kursa böyük maraq və həvəs göstərirlər. Gələcəkdə bu tələbələrimizin çox istedadlı zərgərlər yetişəcək və bu, ABAD-ın yeni bir uğuru olacaq. Ən əsası odur ki, ailə biznesində asan dəstək fiziki məhdudiyyətli insanları da əhatə edir. ABAD-la müqavilə bağladıq. Hal-hazırda demək olar ki, biz 7-8 ayda ABAD-la işləyirəm. Bizim xeyrimizədir. Həm bizim işlədiyimiz işlər satılır, bu bizim özümüzün bizi kömək olur, bizim öz xeyrimizdir ki, işlərimiz həm satılır, həm də sənət davam edir. Ağac üzərində oyma sənətinin sirlərinə yiyələnən daha 7 gənc ABAD-la əməkdaşlıq edir. Sənətkarla yanaşı kənd təsərrüfatı məhsulları istehsalçıları da ailə biznesinə asan dəstək layihəsinə böyük maraq göstərirlər. Təkcə Masallıda fəaliyyət göstərən mərkəzdə 11 istehsal sahəsi üzrə ABAD-çılarla müqavilə bağlanılıb. Süd məhsulları üzrə pendir, 2 növ pendir, ət məhsulları üzrə kalpasa və sasiska məhsulları istehsal olunur. Meyvə və tərəvəz məhsullarından mürəbbə və cem istehsal edən 3 ailəmiz vardır. Eyni zamanda badımcan ikrası və hazır yemək kimi leço, badımcan leçosu və istehsal edən bir abadçımız var və eyni zamanda turşu, meyvə tərəvəz turşuları istehsal edən abadçımız, bir abadçımız var və eyni zamanda 3 bal istehsal edən ailəmiz vardır. Təqdim olunan milli brendlər onu istehsal edən sənətkarın ailə təsərrüfatının loqotipi ilə işarələnir və üzərində xüsusi ABAD label-ı yerləşdirilir. Bunlar məhsulun orijinallığından xəbər verir. İstehsalçı estetik görünüşə də üstünlük verir. Bu da alıcıların diqqətini çəkir və zövqünü oxşuyur. Üstəlik dövlət tərəfindən ailələr zəruri istehsal avadanlıqları, o cümlədən xüsusi konteynerlərlə də təmin olunurlar.
Öz biznesini yaradan ailəyə məhsulunu hazırlamaq və heç bir itki ilə üzləşmədən əməyinin bəhrəsini görmək qalır. Günel Feyzullayeva, Hikmət Əliyev, Elnur Teymurov, Lalə Məmmədova, xəbərlər.